Azərbaycan diplomatı Macaristanda vəfat edib. Qazet Az xəbər verir ki, ölkənin Macaristandakı səfirliyinin əməkdaşı Elmira Orucova dünyasını dəyişib. O, diplomatik nümayəndəlikdə referent vəzifəsində çalışırdı. Səhhətimdə müəyyən qədər irəliləyiş var, hazırda özümü bir qədər yaxşı hiss edirəm. Bir Az xəbər verir ki, bunu APA-ya açıqlamasında xalq artisti Elmira Rəhimova deyib. O, iki gün əvvəl Zığdakı modul tipli hospitalı yerləşdirildiyini bildirib. Qeyd edək ki, Elmira Rəhimova koronavirusa yoluxub.